biz elə bu təhsil xəttini, peşə xəttini davam etdiririk, dəyərli izləyicilər. Ali təhsilə yanaşa, bir də peşə təhsilinə yiyələnən insanlar da var. Maraqlı olan insanlar da var müxtəlif peşələrə və bu əsnada Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində olan Dövlət Məşğulluq Agentliyi vətəndaşlarımızın yanında dayanır. Belə ki, müxtəlif layihələr çərçivəsində aktivlik təqdim edir ki, həmin aktivlikdən yararlanıb siz də öz sevdiyiniz peşəni icra edə bilərsiniz. Həmkarım daha ətraflı növbəti sujetdə təqdim edib, gəlin həm qəhrəmanımızı tanıyaq, həm də incə məqamlardan aydın olaq. Gündəm. Son illərdə işsizliyin aradan qaldırılması üçün bir çox tədbirlər həyata keçirilir. Belə tədbirlərin bir çoxu da məşğulluq idarələrinin payına düşür. Elə biz də bugün sizə bu idarələrin genişliklərindən danışacağıq. Bugünkü sujetimizin qəhrəmanı olan Məhəmməd bəy də məşğulluq idarəsinin yeniliklərindən yararlanaraq öz sevdiyi sənəti ilə məşğul olur. İldir bu sahədə çalışıram. Uşaqlıqdan marağım olub da, yəni həvəsim olub bu işə. İşdən nələrsə məni cəlb eləyib. Yəni sənətimi də sevirəm. Əsas işi görəndə işi sevmək lazımdır. Dostlarım mənə dedi, mən də müraciət elədim. Üstündən çox keçmədi. Salon ləvazimatları verdilər mənə. Yəni bir salon üçün nə lazımdır, hər şeydə yəni belə belə deyək. Qarabağ qazisi olan müsahibimiz peşəsini sevdiyini və bu işdə daha da irəli getməyi düşünür. Bir işdə uğur qazanmaq istəyirsənsə, o işdə ən yuxarı pilləni özünə örnək götürməlisən. Məhəmmədin uğur hekayəsini dinlədik. Bəs gəlin görək, məşğulluq idarələrində nə kimi yeniliklər var? Proqramın məqsədi daha çox sosial müdafiə xüsusi ehtiyacı olan şəxslərin, yəni əlilliyi olan şəxslərin, məcburi köçkünlərin, şəhid ailələrinin maddi rifahının yaxşılaşdırılması, onların passiv məşğul tədbirlərindən aktiv məşğulluq tədbirlərindən keçidinin təmin edilməsidir. Xidmət sahələri üzrə müəyyən zərflər üzrə dəyişikliklər edilmişdir, hansı ki, keçən illəri öz aktuallığını itirən, yəni hər hansı bir qazanc gətirməyən zərflər ləğv edilmişdir. Onun əvəzinə isə hazırki gündə kifayət qədər aktual olan zərflər əlavə edilmişdir. Mən onlardan nümunə seçə bilərəm. Məsələn, kənd yerlərində turizm inkişaf etdirilməsi üçün agroturizm zərfi bu illəri əlavə edildi. Eyni zamanda daha bir aktual istiqaməti var ki, telefon təmiri xidmətidir, xalça yuma xidməti də əlavə olundu. Sonda onu da qeyd edək ki, istənilən peşədə uğur qazanmaq üçün sadəcə bu sahəni sevmək lazımdır. Yetər ki, ruhdan düşməyək, istəklərimizin ardınca gedək.